İndi izləyəcəyiniz süjetdə Azərbaycanın tarixinin zənginliyinə bir daha şahid olacaq. Tarixən insanların yaşaması üçün əlverişli mühitə malik ölkəmizdə müxtəlif yaşayış məskənləri olub. Bu məskənlərin ətrafında tapılan təsvirlər bizə bunu deməyə imkan verir. Əməkdaşımız Niftullah Məmmədəlinin paytaxt ətrafı kəndlərdən birində belə təsvirlərlə bağlı reportajı var. Hər daşı, hər qayası tarix olan Azərbaycan, münbit coğrafi şərait ən qədim zamanlardan insanların burada məskunlaşmasına gətirib çıxarıb. Biz də tarixin izi ilə gedib, həmin insanlardan günümüzə gəlib çatan mirası araşdırmağa çalışdıq. Bura ilk baxışdan bizə Qobustan qayalıqlarını xatırlatsa da olduğumuz ərazi paytaxtın Sabunçu rayonunun Ramana kəndinə aiddir. Burada yerləşən qayalarda müxtəlif təsvirlər mövcuddur. Arxeologlar isə bildirirlər ki, bu təsvirlər qədim zamanlardan bu kənddə yaşayışın olduğunu sübut edir. Qayaların üzərində müxtəlif süjetləri əks etdirən insan və heyvan şəkilləri çəkilib. Eroziya nəticəsində bəzi təsvirlər silinsə də mövcud olan simvollar bizdə həmin dövr haqqında təsəvvür yaradır. O burada gördüyümüz keç təsvirdir, qarşısında ilandır, bu dini itiqadlarla bağlıdır. Maralı təsvirlərdir, yəni insan təsviri, maral təsviri, maral təsviri günəş rəmzidir. Müqəddəs bir simvol kimi sayılır, insan təsviri, keç təsviri, ruzi, bərəkət və s. Bu Abşeron'a xas olan bir elementlərdir. O burada iş geçsə, bu təsvirlər üzrə çıxsa, yəni burada bir yüzdən artıq təsvir aşkar etmək olar. Ramana kəndində qədim yaşayış məskənlərinin olduğunu sübut edən maddi mədəniyyət nümunələri də aşkarlanıb. Tarixi əşyaların qaya üstü təsvirlərlə eyni dövrə aid olduğu təxmin edilir. Büt deyidə, bu bütü eyni dini etiqada mənsub olan bir qəbilə birlikləri olub və hər bir qəbilə müxtəlif sahələrdə özü üçün, məskunlaşma üçün yerlər seçib, yaşayıblar və inkişaf ediblər. Əsasən bunlar 2-ci minilliyin, yəni 3-cü minilin axırı 2-ci minilin əvvəllərinə aiddir, eradan əvvəl. Yəni, əgər belə hesablasaq, bunların 4 milyon yarım artıq yaşı var. Yəni, Tunç dövrünə aid yaşayış məskənləri olur. Tarixi yerin abidəyə çevrilməsi üçün atılacaq addımlara gəlincə... Üzərində qayaüstü təsvirlərin olduğu ərazinin tədqiqat aparılması və dövlət qeydiyyatına alınması ilə bağlı vətəndaşlar tərəfindən edilən müraciətə uyğun olaraq Milli Elmlər Akademiyasına müraciət olunub. Həmin müraciət əsasında Akademiyanın Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları əraziyə baxış keçirib, bu ərazidə olan tarixi yazıların arxeologiya üçün əhəmiyyəti olduğu bildirilib. Əraziyə daha geniş ekspertiza təşkil edildikdən və müvafiq rəy verildikdən sonra Ramana qayası yeni aşkar olunmuş tarixi mədəni abidələr qismində qeydə alınacaq. Daha sonra reyestrə daxil edilməsi üçün işlər həyata keçiriləcək. Niftullah Məmmədli, Həmid Əhmədli, Samir Oruc, Xəbərlər.